Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən soyuq dəyməyə faydalı, dadlı qış yeməklərindən biri olan əvəlik şorbasının hazırlanma qaydasını sizinlə paylaşacağam. Bunun üçün lazım olan ərzaqlar: təxminən 1 hörük əvəlik, 1 stəkan yarım un, 1 baş soğan, 80 qram kərə yağı və 1 ədəd yumurta. Əvvəliyi axar suda yaxşı-yaxşı yuyuram. Qayçı ilə bu şəkildə doğrayıram. Soğanı xırda-xırda doğrayıram. Qaba 1 stəkan yarım un və umac alınana qədər az-az su əlavə edirəm. Ələdikdən sonra süzgəcdə qalan hissəni istifadə edirəm. Qazana 80 qram kərə yağı və doğradığım soğanı əlavə edib qovururam. Əvəliyi əlavə edirəm. Bir litr yarım su əlavə edib 15 dəqiqə bişirirəm. Daha sonra umacı əlavə edib qarışdırıram. Yumurtanı çalpalayıb əlavə edirəm. Zövqə görə 1 yemək qaşığı duz, 1 çay qaşığı sarı kök və 1 çay qaşığı qarı istiot əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.